Salam, dəyərli həmvətənlərim, əziz soydaşlarım. Sərvətləri əlindən alınıb, özü bir tikə çörəyə möhtac qalan azərbaycanlılar. Bugün sizinlə Azərbaycanda səhiyyə sistemini müzakirə edəcəm. Bu məsələ barədə sizinlə həm söhbət olacam, sizin fikirlərinizi öyrənəcəm. Azərbaycanda səhiyyə necədir? Bu, normal haldır ki, hamımız xəstələnirik. İstəsək də istəməsək də, səhhətimizdə problem yaşanır və problem olduğu zaman həkimə üst durur, xəstəxanalara gedirik və xəstəxanalardan, həkimlərdən razısınızmı, başınıza nələr gəlibmi, gəlib. Bu barədə istəyirəm, siz də başınıza gələnləri danışasınız, həm mən eşidim, həm izləyici. Sizin tibbi sığortanız varmı, hökumət sizin pulunuz yoxdursa, sizə pulsuz müayinə, müalicə edə bilirmi, dərman verirmi? Mən bəlkə sizə bunlar qəribə gələcəkdir. Məsələn, baxın, mən Almaniyada bu kartla, tibbi sığorta kartı ilə istədiyim yerdə gedib, heç bir həkimə, xəstəxanaya pul vermədən müalicə oluna bilirəm, müayinə oluna bilirəm, əməliyyat ehtiyac olursa əməliyyat oluna bilirəm. Məhz bu kartla, dövlətin verdiyi tibbi kartla, tibbi sığortayla, Azərbaycanda bunlar varmı? Mümkünsə başınıza gələn hadisələrlə danışa bilərsiniz. Sorğu göndərin, sizi yayıma qoşun, fikirlərinizi öyrənək. Mən 5 ildən çoxdur ki, Azərbaycanda yaşamıram. Bəlkə də oradan da yeniliklər var. Bəlkə də artıq sizin də Azərbaycan xalqında da bu, yəni məsəl üçün, bu vəsiqədən var və bu vəsiqə ilə gedib hər bir həkimin qapısını aça bilirsiniz, ona pul ödəmədən və s. Var mı sizdə? Azərbaycanda bu, hökumət bunu şəraiti yaranıbmı sizə? Mümkünsə, sorğu göndərin, fikirlərinizi ölkənək, sizin yayıma qoşun, danışın. Deyin görək, ölkədə tibbi sığorta nə vəziyyətdədir? Bir az sonra danışacağım. Yayıma qoşun insanları, sorğu göndərin. İnsanların Azərbaycanda pulu varsa, özü hesabına gedir, Türkiyəyə müalicə olunur. Daha yaxşı imkanlı olanlar gedir İsrailə, Almaniyaya öz hesabına. Biraz az pulu olan imkan edib İrana gedir. Biz İran sərhədlərində nə qədər növbələr görürük, bunların yarı faizi gedib oradan ucuz mal, ərzaq almaq üçündür, yarı faizi də xəstəxanalara gedirlər. Azərbaycanın xəstəxanalarında yaxşı həkimlər, yaxşı müalicə, müayinə olsaydı, niyə üstə tuturdular bu biraz qara cəmatın qismi İrana? Əlbəttə ki, yoxdur. Soru göndərin, dəyərli həmvətənlər, fikirlərinizi canlı efir vasitəsilə xalqa çatdıraq. İnsanları niyə belə rəzil günah salırlar? Bir nəfər soru göndərdi, amma dayandırdı. Baxın, Gəncənin keçmiş icra başçısı var idi, Elmar Vəliyev. Salam. Bu qayda olmadı nədəsə. Azərbaycanın Gəncənin keçmiş icra başçısı Elmar Vəliyev yadınızdadır, güllələndi. Bir vətəndaşın, hələ Rusiya vətəndaşı idi, dözməyərək Yunis Səfərov xalqa qarşı işlətdiyi zülmə dözməyərək ki, onu güllələdi. Ondan sonra bir neçə gün içərisində onlar İsrailə göndərdilər. Oradan Türkiyəyə, oradan Almaniyaya, xüsusi şəxsi təyyarə ilə. Amma Azərbaycan əskəri, hərbiçisi, qolunu, əyağını itirən, aprel döyüşlərinin iştirakçısı qazilərimizə bu dəstəyi göstərmirlər. Çünki o rejimin köləsi olmuşdu Elmar Vəliyev.
Amma hərbiçi erməniyə güllə atır, qazilərimiz ermənini öldürür, ona görə də qaziyə düşmən kəsilirlər. Nə qədər insanlar, hərbiçilər, qazilər var idi ki, protezli qaziləri idi, ayaqları yox idi. Onlar prezident aparatının qarşısına gelib protezləri ilə aksiya keçirirdilər, etiraz aksiyaları. Yadımdadır, mənim o vaxtı 18 yaşım vardı, 2002-ci illər idi, 2002-ci il idi, səhv eləmirəmsə, Qarabağ qaziləri aksiya keçirmişdi protezlərini çıxararaq. Polislər onların protezləri ilə özlərini döymüşdülər. Nədənsə hələ qoşulma alınmır. Qoşulurlar, yayımdan çıxırlar. Salam. Buyurun, efirdəsiniz. Alo. Mənim yəqin internet zəifliyidir. Baxın. Almaniyaya qaçqın gəlirlər Azərbaycandan. Bunların əksəriyyəti həyatlarını yaxşılaşdırmaqdan ötürü gəlirlər. Burada yeni həyata qovuşmaqdan ötürü övladlarının yaxşı gələcəyi üçün gəlirlər, qaçqın gəlirlər. Aylardır, illərlə qaçqın kamplarında qalırlar. Doğrudan da ilk mərhələlərdə çox hətta qaçqın həyatı da kamplarda bir otaqlı yerlərdə, hətta başqa millətin nümayəndələrinin eyni otaqlarda qalırlar. Buna göz yumurlar, razı olurlar ki, gələcəkləri yaxşı olsun. Amma bu gələn insanların da hətta bir xeyli hissəsi var ki, onlar sağalmaz xəstəliyə və yaxud da ki, müalicəsi ağır olan xəstəliklərə düçar olurlar. Və Azərbaycan həkimindən, əksinə Azərbaycan həkiminin səhlənkarlığı nəticəsində bəzən həmin xəstəliklərə düçar olurlar, səhv əməliyyat nəticəsində. Və məcbur olurlar, gəlirlər Almaniyaya min yolla. Yəni bu evlərini kimsə satır, kimisi maşınını satır, imkan əldə edib yol puluna və s. verdilər, gəlirlər bura. Və çünki burada Almaniya hökuməti hətta qaçqına gəlmiş, ona sığınmış qaçqının da səhhətinə biganə qalmır, sağlığına biganə qalmır. Ölüm ayağında olsa belə onu ölüm ayağında buraxmır, tərk eləmir. Onu müalicə edir. Onu əməliyyat edir. Hətta mən burada görmüşəm 50 minlik, 100 minlik əməliyyat olunan Azərbaycanlı qaçqınlar olub ki, bir qəpiksiz əməliyyat olunublar. Niyə? Çünki Almaniyada insana insan kimi baxırlar. Əsas onun sağlığı önəmlidir. Azərbaycanda insanlar küçələrdə ölürlər. Keçən dəfə bilmirəm, baxdınız yoxsa yox, YouTube-da yayınladıq o videonu. Biz Azad Söz kanalına baxsanız YouTube-da. Cəlilabadda bir nəfər özünü intihar edibdi. Boğazı kəndirlə özünü asıb və tez tələsik bunu gətiriblər Cəlilabad xəstəxanasından. Sonradan məlum olub ki, özünü asmasına, intihar eləməsinə səbəb də keçimsizliyi olubdur, yaşaya bilməyibdir, artıq dözə bilməyib, intihar edib, boğazından kəndir asıb. Gətiriblər Cəlilabad xəstəxanasına, Cəlilabad xəstəxanasında qərara gəliblər ki, yox, bu Bakıya getməlidir, burada bu boğazında ip çoxlu qalıbdır, biz müalicə edə bilməyəcəyik bunu. Tələsik bunu göndərmək lazımdır. Qərar qəbul ki, təcili göndərmək lazımdır Bakıya, təcili yardım maşını ilə. Amma deyirlər ki, təcili yardım maşını 200 manat verməlisiniz. 200 manatı verməsəniz yerindən qalxan deyil maşın. Bunları deyil, andaman ediblər, həm deyirsiniz təcilidir, öləcəkdir. Biz 200 manatı biz hardan tapaq, kətdən gəlmişik. Azərbaycan yolları da kətdən şəhərə gedən yollarda İlham Əliyevin canı sağ olsun. Milyonları ayrı Cəlilabad rayon icra hakimiyyətinə havaya külə sovururlar. Nə yollar düzəldiblər, nə də ki bir əməlli başlı şərait. Gedib gəlmək, gedib oradan 200 manatını getib gətirmək neçə saat çəkəcək, ondan da öləcəkdir. Deyiblər, yox, ölsün, cəhənnəm ölsün, 200 manatı gətirmək lazımdır. 200 manatı gətirməsən, təcili yardım maşını sizi Bakıya aparmayacaqdır, xəstəxanaya, Semaşqıya. Məcbur olurlar, borc xərc orada rayonun özündən tapıblar, 200 manatı vermək, ondan sonra şeydir, Bakıya aparırlar. Budur da Azərbaycan səhiyyəsi, budur da Azərbaycan həkiminin. Hamısına aid etmək olmaz. Də bütün həkimləri şərəfli, qeyrətli, öz işini dürüst görən həkimlərimiz də var. Amma bu sistem pisdir, sistem çürükdür, səhiyyə sistemi çürükdür. Görün, nə vəziyyətə salıblar. İnsan həyatı önəmsizdir, ölsə də olar, bunlar rüşvətlərindən qalmırlar. Sorğu göndərin, fikirlərinizi öyrənin. Sizin də başınıza belə bir şeylər gəlir mi?
Qohumunuzun, əqrabanızın, tanışın, tunuşun ölüm ayağında olan xəstəliyi, ağır xəstəliyi, amma pul tapa bilmir, hökumət ona müalicəsinə pul ayırmır. Bunlar barədə məlumatlısınızsa sizdə özünüz barədə olmaya da bilər. Xahiş edirəm, sorğu göndərin, yayıma qoşum, sizdə danışın, fikirlərinizi bölüşün. Çünki mənim danışmağımla, mənim bildiklərimlə bəs etmir bu, gərək siz də danışasınız, siz də tanışlarınızı tanışlarınızın başına gələnləri, hamı bir-birindən xəbər tutmalıdır. Ki, anlamalıdır ki, bu problem tək problem birinin problemidir, bu problem hamının problemidir. Bu problem hamının problemidir. Səhiyyə problemi hamının problemidir. Hamı gedir, xəstələnir və həkimə üz tutur və hamı o həkimdən eyni dərdi görür. Rüşvət istəyirlər bundan, ya ki, müalicə etmirlər, başlar aldadırlar. Salam əleyküm. Salam əleyküm, axşamınız xeyir. Axşamınız xeyir. Necə? Mövzu ilə tanışsınız yəqin, nə barədə danışırıq? Mövzu ilə tanışam, sadəcə bir fikir bildirmək istəyirəm. Buyurun. Mövzu ilə bağlı ama, buyurun. Alo. Sizin internetdə zəiflik var, dəyəsən. Buyurun, buyurun, danışın siz. Hə, başa düşdüm. Çox gözəl mövzularda çox gözəl fikirlər bildirirsiniz. Mən sizinlə razıyam o baxımdan. Amma bu mövzuları Azərbaycanda yaşayan hər kəs bilir. Yəni, nəyin necə olduğunu faktik olaraq hər kəs bilir. Sadəcə, bax, indi burada danışanlar bəzi əqli zəif olan insanlar, belə deyək, onlara cuşa gətirir və onlar da onların həyatlarına ziyan verir. Yəni, siz oturmuşsunuz, orada danışırsınız, sizin üçün rahatdır. Amma burada o, sizin danışdıqlarınızı danışmaq bilirsiniz də axır nəyə gəlib çıxır. İndi, məsəl üçün, yəni, çalışan... sən danışırsan, sənin danışdığın axırın nəyə gəlib çıxacaq sənin? Necə düşünürsün? Mən nəyə gəlib çıxır? Mən aparada aparasınla çıxmışsam, yəni, mənim kimi birinə çıxırsan, qarşı-qarşıya danışırsan, indi sən gəlib aparacaqlar. Yo, mən aparmaqdan söhbət gedmir. Söhbət sənin və daha doğrusu sizin və buyurun, sizin ya kimi fikirdə olan insanların yəni Azərbaycanda heç bir şey eləyə bilməməsidir. Harada sizdə də haqq var, harada başqalarına da haqq var. Amma yəni yerli yersiz lazım deyil. Yəni hər şeyin həyatda öz vaxtı var. Allah Taala zaman verir, vaxt verir. İndi mənim kimsə gəlsə, hakimiyyət dəyişsə, kimsə gəlsə, mənim hər şey yaxşı olacaq. Ona kimsə aminlik verir? Kimə əminlik verir? Hal-hazırda faktik olaraq pis yaxşı yaşayırıq. Hər kəs öz yeri yerində müşkül dolanır. Sadəcə olaraq insanların bir-birinə köməyi yoxdur, bir-birinə dəstəyi yoxdur. Yaşam barəsində, kiməsə qarşı çıxmaq barəsində yox, yaşam barəsində bir-birinə dəstəyi yoxdur. Yəni, sən gözəl fikirlər bildirirsən, maraqlı fikirlər bilirsən, bu fikirlərin hamı da xəbərdardır, hamının xəbəri var hər bir şeydən. Bilir nədir, nədir. Sadəcə olaraq sənin üçün rahat orada danışmaq. Aynındır. Təşəkkür qardaş, istəyirsən yayında qal. Çıxma, mən fikirlərimi sənə, yəni də sizə davam edeyim mən. Bax, deyirsiniz ki, bu danışıqların bir faydası yoxdur, yəni mənim danışmağımın. Əksinə insanların həyatı pisləşir və həmçinin deyirsiniz ki indi pis yaxşı yaşayırıq da bundan sonra nə bilir ki yaxşı olacaq və yaxud da ki pis olacaqdır biz niyə ki yəni çalışmayaq biz niyə ki özümüzü o hökumətin bir propagandası var ki ölkəm Suriyaya döndərmək istəyir biz niyə Suriyaya döndərməyə çalışaq ki biz niyə Almaniyayla müqayisə etməyək ki yaxşı yaşayan dövlətlər var. İkinci dünya müharibəsindən pis çıxmış Almaniya var, İtaliya var. Bu ölkələr də müharibədən 50-60 il əvvəl müharibədən çıxıblar. Daş üstündə daş qalmayıbdır. Hər şey sıfırdan başlayıblar. Amma inkişaf edə bidiblər. İnsan insana hörmət qoyubdur. Dövlət vətəndaş arasında, vətəndaşla dövlət arasında rəğbət münasibətlər normallaşıbdır. Biz niyə Suriya ilə müqayisə edək ki? Niyə ki bizim o 10 milyon əhalinin içərisində bir kişisi, bir qeyrətli qadını, savadlısı, bacarıqlısı, intellektisi çıxmayacaqdırmı ki, yoxdurmu içərisində, ancaq bu əliyevlərdirmi yaxşılar, bunlardan başqa yaxşı ola bilən
yoxdurmu Azərbaycan xalqının içərisində və yaxud da minlərlə, on minlərlə insanlar yoxdurmu ki, hakimiyyəti dəyişib və hakim yaxşı bir hakimiyyət ola bilər? Yəni ancaq biz bir iki bu kraliyyət ailəsinə tabe olmağa məcbur xalqdır. Biz dəyişiklik etməli deyilik, dəyişiklik edərək inkişaf edə bilməliyikmi? Başqa xalqlar necə inkişaf edirlər? Biz edə bilmirik. Biz niyə kraliyyətdən yapışaq? 21-ci əsrdə atadan oğula məyər hakimiyyətmi keçməlidir? İnsanlar kölə sistemində mi yaşamalıdır? Və həmçinin qardaş, deyirsiniz ki, siz bizə başqa şey lazım deyil, insanlar sadəcə bir-birlərini kömək eləsinlər. Sənin qonşun, sizin qonşunuz sizə niyə kömək eləməlidir ki? Siz gedirsiniz, 200-300 manat maaş alırsınız. O 300 manat maaşı 50 manat qonşun sizə artıq qoymalıdır, 100 manat, 200 manat artıq mı qoymalıdır? Hökumət artıq maaş verməlidir. Bu həkim səhiyyə sistemliyinin kobud olması, pis vəziyyətdə olmasının, yəni insanların bir-birinə yaxşılığı ilə nə əlaqəsi var ki? Hökumət vətəndaşa yaxşı olmalıdır, hökumət yaxşı səhiyyə qurmalıdır. Bunun nəticəsində insanlar yaxşı yaşaya bilər. Və o ki, qaldı ki, hamı hər şeyi bilir, hamı hər şeyi bilir, amma hamı da susur. Mənim bu yayımları açmağı və özüm də danışa bilərəm, saatlərlə danışa bilərəm, yorulmaram da. Sizi danışdırmağa cəhd göstərməyim də ona məqsəd idi ki, ona istiqamətlənir ki, siz də danışın, başqaları da danışın. Biri danışanda görsün ki, başqası da görsün ki, bu danışır, bu danışdığına görə tutulma yoxdur. İnsanlar danışmağa öyrəşirlər. Nə qədər çox danışanlar olarsa, o qədər də biz dəyişikliyə daha yaxın ola bilərik və qorxunu öz canımızdan ata bilərik. Mənim danışmağımla bəs deyil bu. Mən doğrudur, burada oturmuşam, amma əlimdə imkanım var. İstər Instagramda, istər Facebookda, istər YouTubeda insanlarla ünsiyyət qura bilirəm. Daha çox yüz minlərlə insan dinlədə bilirəm, dinləyə bilirəm, kommunikasiya qururam, hamını bir-birindən xəbərdar edə bilirəm və nəticədə insanlar mariflənir. Mariflənməsə, bunlar danışmasaq biz, onda elə biz də elə 20-ci əsrdə olmalıydıq əslində. 21-ci əsr nədir? Yəni, bizim pullarımızı, sərvətlərimizi oğurlayacaqlar. Yalnız bu təbəqə, hakim, ailə, məmuru, naziri, əbim, bunlarla qohumluq, dostluq edənlər və yaxud da bunlara yaltaqlıq edənlər yaxşı yaşayacaqdır. Amma 10 milyona yaxın xalq zəlil vəziyyətdə yaşayacaqdır. Tuğrul, mən sizi gözəl başa düşürəm. Başa düşürəm, gözəl başa düşürəm. İndi görün nə deyirəm də. Yəni, heç kəs zamanət verə bilməz ki, kiminsə yerinə kimsə gələn daha da yaxşı olacaq. Çünki heç kəs gələcəyi görə bilməz. Hər bir dəyişikliyi dəyişiklik, biz kiməsə zənginlərə baxıb özümüz, bu zənginlər əvvəldən də var idi. Kasıblar əvvəldən də var idi. Yəni, hamı yaxşı olmayıb əvvəldən, hamı zəngin olmayıb. Pis yaxşı o mənada mən dedim. İndi burada fikir bildirilər ki, düz danışmırsan, pis yaxşı, biz yaşamırıq, sürünürük. Yaşamırıq, sürünürük deyəndə ki, sənin ətrafında, əziz, gözəl insan, sənin ətrafında 5 nəfər varsa, 5 nəfərdən hamısı kasıb deyil. Yəni, mən özüm də normal, belə çıxmasın, deyim ki, normal səviyyədə yaşayıram, yox, mən də belə süzün dilvizlə desim, sürünürəm, o sözsüz ki. Amma mən sabahsın daha da... Sürünməli deyilsin, sən qardaşım, sən sürünməli deyilsin. Qardaşım, eşitim, mən gör nədirəm. Səsindən görünür ki, gənsən... Biz bunu. Bilirsiniz necədir, belə deyim də, insanın əlində nə qədər 5 manat gəlsə 10 manat istəyir, 10 manat gəlsə 15 manat istəyir, 15 manat gəlsə 20 manat istəyir. Yəni, göz doyumur. Yiyənlər də o təzdədir, hamısı da eləncəsindədir. İnsanlığın, belə deyək, nümunəvi olmaq üçün, insanlığın nümunəvi olmaq üçün, birinci növbədə insanlar bir-birlərinə kömək etməlidirlər. Yəni, kimdənsə gəlib buna artıq maaş verəcək, törək verəcək, onu gözləməməlidirlər. Yəni, o birlik olandan sonra liboy bir birlik olacaq və hər şeydə gözəl olacaq. Bizim insanlarda harç 70%-ində belə deyək, bir-birinin dalıca pisləmək, bir-birinin dalıca danışmaq varsa, bizim birliyimiz, dostluğumuz, qardaşlığımız, yoldaşlığımız olmayacaq. Bir-birindən intriqadar ola bilirlər, bir-birindən hətta düşmən də ola bilirlər. Amma görürlər ki, başlarının üstündə möhkəm bir qanun var, hökum verə bilir, bir-birlərinə qarşı düşmənçiliyi artıra bilmirlər. Nəsə, söhbətimizin mövzusu deyil idi. Qorxu yöndəmi başqa yoldadır. Həm deyirsiniz ki,
Biz nə bilirik ki, bundan sonra yaxşı, bundan yaxşı gələcək. Bəs siz nə bilirsiniz ki, bundan sonra pisi gələcəkdir? Bu pisdir, bilirik ki, bu pis istəyirik ki, yaxşısı gəlsin. Mən biz sizlə baxımlandıram. Yəni ki, bugün bu şəraitdə yaşayırsansa, min şükür. Yox, elə deyil. Min şükür. Sizin üçün orada... Yenə də deyirəm, mənim əziz qardaşım, sizin üçün orada danışmaq rahat bir şeydir. Azərbaycanda yaşayırıq, yəni mənim üçün burada rahatdır deyil. Mənim hər kəsim Azərbaycanda yaşayır. Və yaxlar dediniz ki, insan belədir ki, 5 manat qazananda 10 manat istəyir, 10 manat qazananda 20 manat. Əlbəttə ki, elədir. Bax, dünyanın inkişaf etmiş ölkələrinin üçünün, misal çəkəcəm, üçünün də şahid olmuşam mən. Norveçdə, İsveçdə və bir də Kanadada. Neçə dəfə maaşları bir neçə təbəqənin maaşlarını artırmağa hökumət çalışıbdır. Həmən təbəqənin insanları aksiya keçirib. Məsələn, Kanada müəllimlər aksiya keçiriblər ki, biz maaşın artımını istəmirik. Bu maaşdan biz bəs eləyə bilsək maaş bu. İnsanlara hər şey verirsə, bütün şəraiti yaradırsaz, səhiyyəsini, təhsilini yüksək səviyyədə olursa, bu maaşla kifayətlənirsə, hələ də bu maaşı yarısını arxaya ata bilirsə, ildə bir iki dəfə gedib istirahat edə bilirsə, niyə az gözlük eləsin ki? Azərbaycan xalqı da az gözlük eləməz. Əgər normal maaş versələr, normal şərait yaratsalar, amma indiyənə kimi bunu yaratmırlar deyə, əlbəttə Azərbaycanda 5 manat qazananda istəyir ki, 10 manat qazansın. Çünki Azərbaycanda nə 10 manatın, nə 20 manatın dəyəri yoxdur. Azərbaycanda 1000 manat maaş alanda yenə də ayıb borçla yola verir. Qardaş, təşəkkür edirəm sizə. Oldu. Həm söhbət oldu, yenə də rəhmət edirəm. Hər deyilənə. Oldu, sağ olun. Əslində, bizim mövzumuz səhiyyə mövzusudur. Mən istəyirəm, çünki çox ağrılı bir məsələdir bu. Mən neçə dəfə şahid olmuşsunuz, bilmiyorum, Instagramda da bir-iki dəfə etmişəm. Facebookda, YouTube-da mən müalicəsi üçün bank hesabları göndərirlər ki, övladım xəstədir, hökumət mənə yardım etmir. Heydər Əliyev fonduna, Mehriban Əliyevaya, İlham Əliyevə nə qədər müraciətlər edir Səhiyyə Nazirliyinə. Amma onları yardım etməyiblər, bir qəpik də onun hesabına pul köçürməyiblər və insanlardan dilənirlər pulları. Çox ağrılı bir şeydir bu. Ağrılı bir şeydir doğrudan da müalicə üçün. Belə şeylə rəstlaşmışsınız sizdə. Çox görürsünüz yəqin sosial şəbəkələrdə bank hesabları övladın müalicəsi üçün pul yığıram mən. Mən bunları görəndə doğrudan ürəyim ağrıyır. Tamam. Axşamınız xeyir. Axşamınız xeyir. Buyurun, mövzuyla tanışsınız yəqin. Bəli, mövzuyla tanış oldum. Biraz onlar qoşuldum sizə. Mən özüm tibb işçisiyəm. Dəfələrlə olub ki, xəstəsi biz yaxınlıqda zonalini biz Gəncəyə baxırıq. Orada, məsələn, ki, klinika var. 400 manat, 600 manat pul istəyib ki, gəlim eləcə sənin xəstəni aparım ora. Belə şeylər var. Daha pul tapmayıb, hətta xəstəsi ölənlər də var orada. Yəni ki, həqiqətən biraz elə şeyləri gərək hər şeyi qoyaq qırağa. Demək olar ki, nə tərdimi, hər şey bir tərəfə, kasıbçılıq bir tərəfə, indi siz, məsəl üçün, bizim baş prezidentdən şey eləyirsiniz ki, belə dilədir. Amma insanlarımızın özündə də vicdan yoxdur. İnsanın özündə də vicdan yoxdur. İnanın ki, klinikalar, buradan göndərilən klinikalar qapıdan girib, 4 minli, 5 minli ödəməmiş səhər xəstəni qəbul eləmir. İçəri girdi, xəstən öldü, o pulu sağa geri qaytarmır. Belə şeylərimiz də var. Yəni, nə qədər maaş alırsınız, yəni siz deyilsən? 260 manat. 260 manat maaş alıram. İntası nə olsun maaş alıram? Yəni, uşaq oxutmaq var, qaz var, ışıq var, nə bilim mən, nə var? Yəni ki, görmür, həqiqətən. 1000 manat alsaq da azdır. Çünki bu dəqiqə hər şey, adi marşrut 30 qəpik, 2 astanovka yol gedirsən 30 qəpik verirsən. Ona görə,
Siz deyəni biz bilirik, yəni ki, yerlə göy qədər sizlə razıyıq, amma nə qaraq, kim gələcək, bu prezident getsin, başqa kim gələcək? Elə bir insan yoxdur ki, bunu çıxardasan, ayağa qalxasan, onu qoyasan, yoxdur elə bir insan. Təşəkkür edirəm. Yəni ki, biraz azdan çoxdan, indi bu İlham Əliyev də biraz yığıb, gözü doyub, nə bilim, nə inəyibdir, yerdən gələn kim? Əli Kərimlisi mi? Ermənistanda prezident, indiki prezidenti gəldi, həm jurnalist olub, mən bilən onun ixtisası, həm də ki, deputat olub da. Bu prezidenti yıxdı, vədlər verdi, mən gəlim, mən gəlim, aha, qoydu Ermənistanı pis günə. Bu da el olacaq, bunu yıxacaq. Ermənistan pis günləri mi indi? Pis gündə deyil. Pis gündədir, bəsinə bütün günü şey, nə də, miting eləyirlər. Yəni ki, biz lağ eləyirik burada, ay prezident, ay Ermənistanda mitingdir. Ay, Ermənistandakı durumlara ASV-dən mi baxırsınız? Ermənistanda hər bir dəyişikliyi olan ölkədə siftə bir ili nöqsanlar olur, amma sonradan əgər sistem qarşısına qoyubdursə ki, hakimiyyət sistemi düzəldəcəkdir, çürüklükləri, nöqsanları aradan götürəcəkdir, yaxşı olacaqdır və Ermənistan mənə gəlir ki, pis deyil və yaxşı olacaqdır. Gürcistan necə? Gürcistanda 2003-cü ildə dəyişiklik olandan sonra inəyən kimi yaxşılığa doğru gedir. Azərbaycanlılar onsuz da demək olar bir 50% Gürcistana gedirlər. Gedirlər, görürlər ki, orada şərait necədir. Artıq Avropanın bir hissəsi nə çevrilibdir bu 15 ilin içərisində. Həmin vaxtı İlham Əliyev də hakimiyyətə gəlmişdi. Təşəkkür xanım. Sağ olun. Sağ olun, sağ olun. Mən sizin proqramı izləyirəm. Yəni, takib eləyirəm sizin proqramı. Maraqlı şeylər qoyursunuz. Amma belə baxıram, baxıram, görürəm. Yəni, bilmədiyim şeyləri də sizdən götürürəm. Bəzi kanallar var şey. Ancaq baxıram ki, yəni neyniyə, əldə bu dəqiqə bir şey yoxdur ki, tək əldən səs çıxmır. Millət bir olmalıdır hər şey üçün. Hər kədə millət, bilirsinizmə, burada prezidentin ətrafında o qədər yaltaqlar var ki, o deyir, bir məsəl var, yəni ki, şeydir, deyir, aslan ol, ətrafına aslanlar yığılsın, çaqqalın ətrafında, tülkünün ətrafında həmişə çaqqallar olur. Yəni, belə bir şey. İnsanların, bax, mən şəxsən baxıram ki, adi bir müəssisədə ac bir adam keçmiş, ac bir adam gəlib bu rəqi, məsəl üçün, rəhbər olubdu. İnanırsınız mı? İçindən bir nəfər çıxır oradakı haqsızlığa qarşı danışanda, ikinci yoldaş səni dəstəkləmir. Başa düşürsünüz, səni dəstəkləmir. O da başlayır, yaltaq-yaltaq müdürün yanında deyir ki, hə, məsəl üçün, hə, müdür siz deyən. Belə bir şey var Azərbaycanda. Ona görə, qardaş, nə sən başını ağrıt, nə də ki... Mən elə düşünmürəm, çünki biz elə bir şey istəyirik ki, biz istəyirik ki, ölkəmiz yaxşı olsun. O da ki, bir günlük, beş günlük, bir illik... Mümkünün yoxdur. Bir dəqiqə bu, əlbəttə ki, böyük prosesdir, uzun məsələdir, uzun prosesdir. Bu, vaxt tələb edir, bu vaxt olmalıdır. Biz də o vaxt ərzində biz boş otursaq, danışmasaq, insanlar maariflənməsə, insanlar dərk eləməsə, mən bu cür yaşayışa layiq deyiləm, mən daha yaxşı yaşayışa, daha yaxşı idarəsiyə layiqəm və bunun üçün nələrsə etməyə çalışmasa bu müddət ərzində, onda heç Azərbaycan heç nədir, heç vaxt dəyişməyəcəkdir. Bunlar danışıqlar olmalıdır, proseslər getməlidir, siyasi söhbətlər, ictimai söhbətlər, sosial problemlər, bunların hamısını biz danışmalıyıq. Mən bilirəm ki, bilirəm, mənim danışmalıyım, nə şeydir, bunlar olmalıdır. Küveytin 50 illiyində nə qədər əhaliyə 50 minə kimi pul verdilər, qazı var, şığı var, dolandırır da, yəni heç orada əhali işləmir də, ya deyirdən gətirirlər, adi bir süpürgəçisini də xarici vətəndaş olur. Bizim qazımız var, şığımız var, neftimiz var, yaxşı yaşı. Hadir Əcəbli 180 manat maaşı elə qaldırır, endirir ki, bir ailədə tək bir adam 180 manat maaş alır, 4 nəfər ona baxır. Yəni ki, orada yaş həddləri var, hamısı keçifdir. Nə qədər 4.000, 5.000 pul alırlar, yenə gözləri doymur. Düzdür, əhaliyə can yandırmırlar. Mən... Yayımdan ayrıldı. Çox təşəkkür edirəm. Hanım da oradan da maraqlı fikirlər səsləndirdi. Azərbaycan səhiyyəsi barədə danışırıq. Mən izləyicilərdən xahiş edirəm ki, başlarına gələn hadisələri səhiyyəsi.
sahəsində danışsınlar, sorğu göndərin, sizi yayıma qoşun. Səhiyyədən danışırdıq biraz öncə, yenidən davam etdirirəm. Siz sorğu göndərin, başınıza gələn hadisələri səhiyyə sahəsində danışın, dərdlərinizi dilə gətirin. Salam əleyküm, axşamınız xeyir olsun. Salam, xoş gördük. Salam, ben. Xoş gördük. Necəsiniz? Sağ olun, yaxşı olun. Buyurun, söz. Mən özüm də qəribdə yaşayıram, Ukraynada yaşayıram. Mən sizin mövzuya toxunmaq istəyirəm. Sizin bütün fikirləriniz yəni düzgündür. Mən buna düz qələm verirəm. Təşəkkür edirəm ki, sizin kimi bizim necə deyim, vətəndaşımız var, çox gözəl. Bu belə deyək də, bu mövzumuz bizə yəni bu balansa aid idi də, bu skora gəldi, nə bilmək gəldi. Keçən il mən burada avariya düşdüm, öldüm, ölümdən qayıtdım. Keçən il. Elə bir moment oldu ki, and olsun Allah, cibimdə pulum da olmadı. Skora gəldi, vəzifəmizi verədilər, gəldi skora. Dedim ki, bəs pulum yoxdur, dedə kişi. Sən ölürsən, sən nə pul zad lazımdır. Amma hansı ki mən yəni bura vətəndaşı deyiləm də, belə deyək. Yəni pasportum, hər bir şeyim var burada. Yəni hər şey öz qaydasında da Allah şükür. Amma gör insanlıqları necə yetirdilər. 2015-ci ildə mən Azərbaycanda oldum, qonaq getmişdim. Oradan Bakı şəhərindən bizim kətçimiz rəhmətə getmişdi. Skora demişdi ki, 500 manat verin, sizin meyidi biz aparaq İmişli rayonuna, Bakıdan. 500 manata görə meyidi gətirməmişdilər. Valla mən sizi, nə deyərim, izləyirəm buradan, internet vasitəsilə. Çox gözəl, sizin bütün fikirlərinizlə biz razıyıq. Mən İmişli rayonunda yaşayıram. Bizim necə deyim, hələ bizim yolumuz yoxdur. Bizim kəndimizə traktorla gedib gəlirlər. Mən özüm bu ildən artıq çıxmışam. Mən indi bu ildə axtarışıram. 10 ildən artıqdır mən çıxmışam oradan paşdı. Mən ora getmək istəmirəm. Düzdür, darxıram, demirəm. Amma getmək istəmirəm. Niyə? Niyə? Yaşaya bilmirəm. Yaşayış yoxdur. İnsanlarımız əzilir. Əzirlər. Aydındır. İmişli rayonun yol kəndisinə rəsmi yoxu verir. 2018-2018 ayrıb. Aha. Səsim eko verir. Heç öyle bir de bunu demek istiyorum. Yani sen yol kullan bizde berbat. Bizde berbat ne yedir? Ona göre hatırlatmak. Bugünkü günü yol yoktu bizim rayonda. Ya prezim de orada 5-18 günü kulağı arıp. Ayrı bir yap ya. Ayrı bir yap ya. Bir ara gidip bu. Bir ara gidip bu. Teşekkürler. Ben götürüp gelmişim Ukrayna'ya. Kaç diyorlar. Ben kaç diyorsun. Ben de bana gidip. Vay kardeş. Vallahi Messi olasınız diyorlar. Sağ olun. Vallahi bir sağ olun. Oldu, size sağ olun. Sağ olun. Kardeş. Prezidentin imişliyə ayırdığı 5.8 milyonu götürüb gedib Ukraynada kef edir. Bir də deyir, bu pullar hara gedir. Hələ bu pulları götürüb getsəydi indi. Olurlar aydın olur. Salam. Salam, axşamınız xeyir. Necəsiniz, Kural bəy? Sağ olun, yaxşı olun sizdə. Mövzu ilə tanışdınız. Azərbaycan səhiyyəçisi barədə danışırıq. Başınıza gələn ya tanışlarınızın başına gələn səhiyyə ilə bağlı xoşa gəlməz hadisə olubmu? Yəni, valla... Xoşa gələn bir şey var deyin. Bilək, həmişə pis danışmayan.
Mən özüm hardasa 2009-2010-cu ildən Türkiyədə yaşayırdım. Nə bilim, 8-10 ilə yaxında Türkiyədə yaşayırdım. Valla bir 6-7 aydı gəlmişəm Azərbaycana. Belə deyim də, heç yəni, ürək yatan bir şey yoxdur. Hər şey qalxıb, qiymət, insanlar gerçəkdən acınacaqlı vəziyyətdə. Düz deyə bəzi, mən də içimdə belə deyim də, şeylər var. Çünki mən orada bir çox suriyalılarla şeylədim. Nədən qorxuram? Mən, Tural bəy, sizin məsələ dəstəkləyirəm, amma qorxum, tək qorxum budur ki, Azərbaycan da Suriyanın, İraqın, Libiyanın halına düşməyə. Çünki bu Avropa və Amerika, digər xristiyan xaçlı ölkələri, texnika bilirsiniz, gec-gecə gəlişir. Texnika gəlişdiyi üçün bunlara yer altı madənlər, yəni nefit, qaz, bunlar tələbat artır. Bunlar da bunları əldə etmək üçün müsəlman ölkələrini, müsəlman ölkələrini qarışdırmaq üçün. Onları, məsələ, görürsünüz, dünyanın heç bir ölkəsində, xristiyan ölkələrində çaxınaşma və ya bir şey yoxdur. Ancaq müsəlman ölkələrində bizim müsəlmanların sərvətlərini talan etmək üçün, məsələ, müsəlmanlar bir-birinə qırdırırlar, iç savaşlar çıxardırlar. Mən də bundan qorxuram ki, bu Azərbaycandakı bu mitinglər, son bu şeylə bağlı mitinglər, yəni Azərbaycanı da o həddə gətirib çıxardar. Yəni, bir dənə, yəni sizi açıq, yəni fikrinizi öyrənmək istəyirəm. Sizcə bu olar yoxsa olmaz, yəni bu səviyyə gəlib çıxa bilər. Çünki, baxın, Libya dedilər ki, Qaddafi zülüm edir, Qaddafi belə edir, şeyin davay dəstəkləyirik, nə belə oluruq. Siz, Libya parçalandı, sonra geçdi Suriya, Yəmən, ondan sonra İraq, Afganistan, bir çox ölkə, ancaq müsəlman ölkələri. Sizin iki diktatordur, sizə zülüm edilir, qalxın ayağa. Qalxdıqdan sonra nə oldu? Daha da millət yəni çətin vəziyyətə düşdü, daha da acınacaqlı vəziyyətə düşdü, daha da zülümə uğradı. Düz deyib, bu hakimiyyətdən mən də razı deyiləm. Mən özüm burada sürünürəm, iş tapa bilmirəm. Allah şahiddir, hara gedirəm, iş yoxdur. Ancaq gerirsən, satıcı iş axtarmağa deyir ki, qadın lazımdır, qız lazımdır və ya tanış olsun. Yəni, normal işsizlikdən mən də bu dəqiqə çətinlik çəkirəm. Am, yəni, kimsə düşünməsin ki, mən yaltaqlıq edirəm və yaxud qorxuluğum üçün içimdən keçənləri deyirəm. Barədə narahatsınız, əlbəttə normal. O, mənim də fikirlərim var, icazə verirsiniz, onlar deyərəm mən də. Sizin narahatçılığınıza biraz rahatlıq gətirər və deyirlərim. Azərbaycan, İraq, Suriya kimi ölkə deyil. Azərbaycanın son 30-40-50 il əvvəl fərqliyi var Suriyada, İraqda olduğu kimi. Suriyada, İraqda dini qruplar hər zaman olub. Dini qruplar içərisində sələfisi olub, şiəsi olub, sünnisi olub. Suriyada, İraqda içərisində kürdü olub, ələvisi olub, türkü olub, türkməni olub, ərəbi olub. Azərbaycan isə belə deyil. Azərbaycan... Bu, Azərbaycanda bir sovet sistemi olurdu. Sovet sistemində o dindarlar olsa da fanatik dindarlar olmayıbdı. O dindarlar radikallığa meyil. Azərbaycanda radikallığa meyil edən dini böyük qruplar yoxdur. Yəni, o Azərbaycan Suriya ilə, İraq ilə müqayisə olunacaq bir ölkə deyil. Azərbaycanda insanların hələ də etirazçı kütlənin əksəriyyəti sağlam düşüncələrdirlər, demokratistlər Azərbaycanda. Amma İraqda və Suriyada insanlar başqa təfəkkürdə olan insanlardır. Bunları ayırt etmək lazımdır. Onlar düşünürlər ki, kimsə hansısa qruplar düşünürdü ki, dindar sələfi dövləti qurmaq lazımdır. Hansısa kimlərsə düşünür ki, yox, şiə dövləti qurmaq qalmaq lazımdır və bu bəşər əsədi müdafiə edirdilər. Bunlar fərqli-fərqli yerlərdir. Azərbaycan coğrafi məkandan da Avropa ölkəsidir. Onun yəni, fərqli cəhətlər var. Və Azərbaycanda indi hakimiyyət etmək istəyənlər radikal dindarlar yoxdur və yaxud da ki, başqa millətlərin nümayəndələri Azərbaycanda çalışlardır, ləzgilərdir. Bu gözlənilmir ki, Azərbaycanda bu problemlər yaşatsınlar, kimlərsə lab xarici qüvvələr, etnik problemlər yaşatsınlar. Çox cüzidir Azərbaycan xalqının əksəriyyəti, yəni bu Azərbaycan vətəndaşlarının əksəriyyəti türklərdir və böyüklük təşkil edirlər. Amma İraqda və Suriyada fərqlidir. İraqda 3 milyondan çox kürt yaşayır. Suriyada 4 milyondan çox kürt yaşayır, içərisində türkmənlər də var və s. Bunlar bu qarışıq bir sistemdir həmən ölkələr. Azərbaycan tamam fərqlidir, yəni düşünməyək ki, burada qarışıqlıq olacaqdır və xaric də bu bir fikir deyir Azərbaycanlar. İcazənlə onda belə deyim də,
Siz indi əminsiniz ki, bu mitinglər və yaxud bu danışıqlar, yəni nəticən harası gətirib çıxardacaq və yaxud nəsə dəyişiklik olacaq. Və ya dəyişiklik olsa, bu indiki hakimiyyət, yəni türkün deyimi ilə kolayca vaz keçəcək, yəni nəsə problemlər yaratmayacaq mı? Yəni iki tərəfdən də. Yəni mən özümdən götürüm, deyək mən bir şirkətin başındayım. Sən gəlirsən o şirkətin, yəni şirkətin başındayım. Gəlirsən o şirkətdən məni göndərmək üçün özəl tərəfdarlar yığırsan. Mən o şirkətdən getsəm, deyirəm ki, başıma nələr gələcək. Məcbur mən də öz hamiləmə edəcəm də. Yəni öz addımımı atacam. Bu da yəni iki tərəfin baş-başa gəlib ölkədə bir çaxnaşma, bir yəni problem olacağını düşünmürsünüzmü? Yəni siz fikrinizi öyrənmək istəyirəm yəni. Baxın, şirkətin misal çəkiniz. Siz şirkətdə, əgər bir şirkətlə dövlət başqa bir şeydir. Şirkət bu kapitalist bir quruluşunda şirkətin rəhbəri bu sahibidir şirkətin. İstər şirkətdə satala bilər. Amma yəni bu şirkət işçiləri istədiyi vaxtı çıxarda da bilər. İstədiyi vaxtı deyərkən, yəni bu şirkət bunundur. Atasından qalıbdır və yaxud da və s. bu bunun mülküdür. Amma Azərbaycan bir ölkə, bir dövlətdir, bu bir nəfərin, bir ailənin, bir hökumətin mülkü deyil. Amma yenə də mübahisəni aparan. Bütün işçilər yığışıb bir yerə hamısı bu şirkətin rəhbərliyini etiraz etsə, o şirkəti iflas etdirə bilər. Adam məcbur olur ki, o şirkətin bütün işçilərini ya maaşını qaldırsın, ya onların güzəranını yaxşılaşdırsın, ya da ki, şirkəti bağlasın, çıxıb getsin. Yəni, Azərbaycan xalqının əksəriyyəti bu şirkət özünə, bu Azərbaycanın özünə şirkət hesab edən, mülki hesab edən bir hakimiyyətin qarşısında dirəniş göstərsə, böyük bir hissəsi məcbur olacaqdır. Nə polisi işə sala bilər, nə hərbi işə sala bilər, nə də başqa bir şey. Yəni, o rahatlıqla, bax, Ermənistanda deyim sizə, Ermənistanda keçən ilin aprel hadisələri baş verdi. Ermənistanda bir nəfərin burnuna qaramadı, amma o etiraz aksiyalarının birinci günündə 150-dən çox adam həbs olundu. 150-dən çox adam həbs olundu, tutuldu. Amma bir ayın içərisində heç onlar həbsdə qalmadılar. Bir günə bir neçə saat 150 nəfər həbs olundu. Amma kimsə burnu qanamadı, kimsə döyülmədi, kimsə yəni də öldürülmədi, qanatmadı, amma hakimiyyətdən getdilər. Sərkisən hakimiyyəti getdi. Çünki o xalqın əksəriyyəti artıq etiraza qoşuldu, onun qarşısına dayana bilmədi. Azərbaycanın da hökuməti elədi. Bütün dünyada belə olur. Düzdür, o tam diktatorlaşmış. Mən məsəl üçün İlham Əliyevi Qəddafi kimi, Səddam Hüseyin kimi hesab etmirəm, doğrudur. Yəni də o qədər qəddar hesab etmirəm, insanları güllə qabağına və s. verir və yaxud da verəcək. Mən onu düşünmürəm. Amma hesab edirəm. O düzdür, deyil. Mən belə deyim də, siz dediyinizdə haqlısınız. Amma yenə də buyur, buyur, qardaş, dənəm. Okay. Bax, İlham Əliyev, bilirsiniz də, indi İlham Əliyev tək deyil. Yəni ki, bu qədər cəmiyyət, məsələn, nazirlər olsun, bunlar olsun, hakimiyyət dəyişdiysə, bunların hamısı dəyişilmək zorundadır. Və bu da böyük təzyiqə gətirib çıxarda bilər. Bunu qoyurum bir qırağa, bu et. Mənim amacım, bax, sənin dediyin Ermənistan da, Gürcüstan da, bunlar xristiyan ölkələrdir. Xaçlı ölkələr bunları dəstəkləyir və burada bu problem. Amma müsəlman ölkəmiz olduğu üçün bizim ölkənin dağılmağa gətirib çıxardılacağını düşünürəm. Bir də ki, bunu demək istəyirəm. Məsələn, sizdə mən heç vaxt görməmişəm söyüş və ya təhqir edici bir şeydən. Müxalifət olsanız belə, müxalifət etdikdə insan etiqanın içində etməlidir ki, məsələn, bir sən dəvət edək, onlar insan, məsələn, mən görürüm ki, bir insanın danışığı gözəldir, danışıq qabiliyyəti gözəldir. Məsələn, o İskəndərlədə, Vidadi İskəndərlədə nədir? Yəni, o açıq-açıq belə terrorizmə çağırır, silahlanın, milahlanın deyir, sonra başlayır, yəni, söhüşünə, möhüşünə. Yəni, bununla insan bir yerə vara bilməz. Müxalifət etdikdə də kişi kimi etmək lazımdır, danışıq etiqası da içində lazımdır. O da onun öz metodudur və o barədə şəhərləmək istəmək ona... İnsanlar bunu gördükdə, atasının qəbrində çox vandallıq edilibdir, təhqirlər edilibdir, insandır. Yəni, sən biri gəlməm, mənim də atamın qəbrini gedib sidik töksə, mən də artıq hərəkətlərimdən bilmirəm neyini yərəm mən. Ona məsəl üçün ona eyliyiblər. Yəni, bax, sən deyirsən, onda sənin ondan bir, heç bir fərqin qalmır axı. Yəni, sən, əgər biri sən pisliyə edirsə, yəni, sən də pisliyə etsən, sənin ondan heç bir fərqin qalmır. Sən yəni, ondan fərqlənmək üçün, gözəl bir, məsələ, insanlar
İnsanlar bu dəqiqə insanlar məsələn vicdan, kiminsə bir onun danışığından mən məsələn bunu istəyirəm ki, Vidali kimi adam sabahla bura gəlsə, indidən belə danışırsa, sabah o adamı qoyub yerə diri-diri kəsər, yəni belə eləyir. Yəni başa düşürsüz nə? O qədər deyil. Ölkədə yəni də bu biz elə cəmiyyət qurmaq istəyirik, sistem qurmaq istəyirik ki, o sistemdə hakim nə Vidalıdır, nə Tural olacaqdır, nə də ki İlham olacaqdır olmalıdır. Biz istəyirik ki qanun hakim olsun, qanun qüvvədə olsun. Yəni şəxslər önəmli olmasın. Kimisə ixtiyarı olmasın ki, kimisə nə istəyirsə eləsin. Yox, dərəbəlidir. Qanunlar möhkəm olacaq və yalnız qanunlar işləyəcək. İnsanlar yox. Mən sağlaşmaq istəyirəm. Tura bəy, çoxu burada mən indi söhüşsədi yazam ki, bu da onların adamıdır. Allah bilir, mən heç kimi adam deyiləm. Mən prosto ölkəməyim. Çətin vəziyyətdə, Suriyyədə. Çətin vəziyyətdə qalmasından qorxuram və onun üçün mən necə deyim, yəni bu şeyə yaxınlaşmıram. Çünki mən Suriyalıları orada Türkiyədə neçə ildə gördüm. Deyir ki, bizə məsələ dedilər ki, onların da şeyi var, imiş, Ərəbistandan zaddan onlara dəstək gəlib, Ərəb ölkələrindən. Belə deyir, bizə dedilər, dəstəkləyirik, qalxın, ölkə yaxşı olacaq. Bir zaman baxdıq ki, ölkə dağıldı, nefit, qaz, bax, Suriya, İraqa, baxın, vallahi, yəni bu elədiyimiz, Allah eləməsin, ölkəmizin axırını duruma gətirib çıxarda bilər. Bu mənim düşüncəmdir, şəxsi düşüncəmdir. Hə, bu hökumətdən razıyam mı? Mən işsizəm, güçsüzəm, razı deyiləm. Onu da deyib. Mən bir tərəfliyəm. Mən nə sizə tərəf, nə ona tərəf. Mən yaltaq da deyiləm, kimsə, yəni dəstəkləyən də deyiləm. Bu bazıları orada elə deyib ki, qorxurdu. Yalçı, mən heç kimdən qorxmuram. Nədən qorxacağım? Nəyə edəcəklər? Yəni, acından onsuz çörəyə, qəpiyə güllə atan adam aparacaqlar içəridə yeyib. Yəni, başa düşdü. Yox, normal vətəndaşlıq mövqeyindən çıxış edir, fikirlərinizi bölüşünüz və Azərbaycanın gələcəyi barədə narahatsınız. Bu anlayışlıdır. Təşəkkür edirəm bən yenə də. Minnətdarım. Çox sağ olun. Sağ olun. Səhiyyədən danışmaq istəyirəm. Mən yayınmayaq, düzdür. Böyük məsələlərdən danışırıq. Amma gəlin səhiyyədən danışaq. Sorğu günlərin səhiyyədən danışaq. Mən istəyirəm, eşidim sizin fikirlərinizi. Axşamınız xeyir olsun, qardaş. Axşamınız xeyir, axşamınız xeyir. Qardaş, bayaqdan bizim həmvətənimiz danışır. O da əlbəttə ki, öz fikirlərin deyil. Bizim hər birimiz hörmətlə yanaşmaq məcburiyyətindir hər kəsə. Ancaq bilirsiniz necədir? Elə danışmaq da lazımdır ki, çərçivə var da. Mən elə gəlir ki, o çərçivəyə sıxışdırmaq lazımdır. Digər vətəndaşlar həm yorulmasınlar, həm də ki, bezməsinlər. Mən bilirsiniz nətər, mövzu ilə əlaqədar qayıtmaq istəyirəm söhbətimizə, əslində mövzuya uyğun olaraq. Əslində bu mövzu bizim həqiqətən çox yaralı yerimizdir. Bu mövzu gedir, uzanır, çıxır, elə axırda da gəlir, çıxır hökumətin səliqə səhmanının hansı dərəcədə olmağına. Qardaş, elə bir insan yoxdur ki, indiki halda Azərbaycanda 10 ailədən 9-u bu məsələdə çox acınacaqlı vəziyyətdədir. Bizim özümüzün, yəni mənim öz doğma yeznəmin qardaşı, 32 yaşında özəl klinikaların birində beyin əməliyyatından vəfat elədi, onlardan 15 minə yaxın pul alındı. Öldüyüdən hardasa bir ay müddətinə saxlanıldı orada, halbuki bəlkə də 3 gündən sonra ölmüşdü, aparatlar vasitəsilə saxlanıldı. Hər gününə 600-700 manat yaxın pul alındı. Yəni, çox dəhşətli bir vəziyyət idi. Axırda da, sonucuda da o qədər pulun qarşılığında hətta meyidin çıxarılmasına belə 5 min istədilər. Daha sonra belə deyək, klinikanda mən səhv eləməsə dedim, Medistyle klinikası Bakıda. Daha sonra axırı belə deyək də, izzətlə, minnətlə, nələrləsə 2000 səhv eləməsə pul müqabilində meyidi gətirib çatdırdılar atasına, anasına, bir körpə uşağı, cavan ailəsi. Yəni, insan rəhmətə getdi. Bir ay müddətinə də saxladılar, o qədər də pulu aldılar və heç bir nə pul qaytarıldı dala, nə bir heç bir şey. Yəni, ümumiyyətlə, Azərbaycanda səhiyyə düzdür. Mənim özüm bu keçmiş, üzümüzdən keçən yayda başıma hadisə gəldi, ölümdən qayıtdım məndə. Azərbaycanda gözəl həkimlərimiz var, regionlarda da var, regionlarda az pula işləyirlər, çəkdikləri zəhmətə uyğun işləmirlər, amma həqiqətən gözəl həkimlərimiz var, amma onların qədir qiyməti də bilinmir. Ancaq ümumi götürəndə səhiyyə sayəsində Azərbaycan bərbat gündədir. Mən özüm 3 ilə yaxın Almaniyada yaşamışam. 3 ilə yaxın Almaniyada yaşamışam, orada belə deyə də praktikam var. Ən azı görmüşəm ki, orada nədir, nə deyil, o kart sistemini görmüşəm, sığorta sistemində görmüşəm ki, nələr olur. Ancaq Azərbaycanda çox
nə bilim, necə deyim, çox bərbat bir vəziyyətdir. Hara gedirsən pul, əgər səni hətta buradan belə deyə göndərirlər, nə problem edirdik də biz ona bildirişlə. Bildirişlə göndərildiyi halda belə elə düşünür həkimlər, yoxsa bilmirəm pul tələsidir hamısı, nədirsə, məsələn, mənim özümün keçən il birdən-birə gözümün faizi düşdü, 4% görmə nisbəti. Buradan məni göndərdilər Bakıda Zərifə Əliyeva klinikasına. Zərifə Əliyevada məni buradan ora vurub atırdılar, oradan ora vurub atırdılar. Heç kim mənə baxmaq istəmir. Sonuncu da axırda bilmirəm nə həkim idi, onu tapdılar, verdilər, mənə gəldi, baxdı. Baxandan sonra heç dəxli yoxdur, dəxlisiz bir şeylər, iynə dərman, 4-5 resept yazdı gözümün dibinə, iynələr falan, fəşməkan. Nəysə ki, eləmədim. Yəni, inanırsınız, çox bədbaxtçılıqdır Azərbaycanda səhiyyə sayəsində. O da hamısı yenə də gəlir, çıxır strukturanın düzgün qurulmamasına, bu ölkənin fundamenti düzgün deyil. O fundamenti olmayan bir ev ki, bir tikili ki, nə qədər uzun çəkə bilmir. Axırı, hər hansı bir güclü bir təkanda dağılırsa, qardaş, bu qardaşımız da bayaq da söhbət eləyirdi. Mən də çox vaxt uzalmaq istəmirəm. Qardaş bayaqdan danışır, Suriya belə, nə bilim, filan, İraq belə, Fəşməkan belə. Qardaş, valla, o Suriyada zülüm eləyənlər, o Amerikalıdırsa, o Avropalıdırsa, bizə zülüm eləyənlər göz qabağındadır. Yəni, onlar onunla mübarizə aparırsa, biz hələ özümüzünkilərlə mübarizə aparmaq gücündə deyilik. Absurd-absurd fikirlərlə yanaşırıq məsələlərə. Mənə elə gəlir ki, daha çox mariflənməliyik, ən azından bizim ən bədbaxt cəhətimiz budur, ən yaralı yerimiz. Yəni, insanlar o ki, deyir, söhüşlə, təqqirlə danışır, bəli, sənin, mənim bəlkə də mədəniyyətimiz çatar müəyyən şeyləri çərçivə ətrafında demək. Ancaq insanlar var ki, onların əsəbləri yerində deyil artıq. Dünyaları dağılıb. Onlar hər hansı xırda bir məsələlərdə öz ailələrində belə agresiv hərəkət edir, öz körpələri ilə agresiv davranırlar. Çünki maddiyyat elə bir hala salıb bu insanları ki, həqiqətən çörəyi tapıb yeməyə qarınların doymaq hissini sadəcə çörəydən tapırlar. Onun da çəkisini azaldı belə bir vəzifə salıblar ki, yəni bir çörəyi, bir buxankanı bir oturanda normal bir insan yiyib qarını doyuzdura bilmir. Belə bir insanın mümkün deyil ki, agresiv. Məsələn, Hadır Əzəblı çıxırdı ki, 180 manat maaş deyir, əslində çox böyük bir artımdır. Necə böyük bir artımdır? Və deyir ki, iki yerdə geçsin işləsin, iki yerdə işlədiyi halda deyir, insan deyir, 180 manatla dolana bilər. Və daha sonra statistika göstərilir ki, deputatların maaşları, nəvazibatları nə qədərdir? 3000 neçə 100 manat. Yaxşı, sən özün bircə dəfə, Hadır Əzəblı, sən özün bircə dəfə gəlib 180 manatla yaşadınmı bircə ay? Bəs bu insanların əsəbi harada olsun? Bəs o şəhərlərin altında necə kommentarilər yazsınlar? Özlərini necə cilovlasınlar? Yəni, qardaşımız bayaq deyir, yəni, bax, belə şeyləri diqqətə almaq lazımdır. Mənə elə gəlir ki, o insanları da qınamaq lazımdır. Mən də razıyam etiki ilə bağlı. Ancaq o dərəcədə günahlandırmaq da olmaz. Plusda Suriya məsələlərinə də gəlincə, o aspektdən yanaşmaq da doğrudur, deyil. Ən pis tərəfimiz mariflənməmişik, qardaş. Mariflənməyimiz çox zəifdir və bunu istəmirik. Ən pisi də olur ki, bunu eləmək istəmirik. Canımızda xof var. Nəsimi deyir, bu il Nəsimi ilə deyir gəlmişəm, mən xalqımıza səslənirəm. Nəsiminin dərisini soydular diri-diri, haqdan dönmədi. Bizim bu gün amma barmağımıza tikan batsa, fikirləşirsə sabah arasa getsək, barmağımıza tikan batar, bu gün bu sözü deməyə burda, sən can oldu keçdi, kim gəlsə belə olacaq. Bunları fikirləşə-fikirləşə. Qardaş, biz haqdan qaçırıq. Haqdan qaçanda Allahdan da tərifləri, belə deyək, izahları var bunun peyğəmbərlərdən də, dahi insanlardan da ki, yəni, haqdan qaçmaq lazımdır, haqqın üstünə getmək lazımdır. Azadlıq verilmir. Babəkin bir məşhur bir ifadəsi. Azadlıq verilmir, azadlıq alınır. Əgər biz bu günlərim özümüzü bu şəkildə azad hiss eləyiriksə, bəli, onda gedə ayaqlarımızı qoyaq üst-üstə, elə o yarım buxanka çörəyi yiyə, özümüzü də tox hiss eləyə. Bu qədər, qardaşım. Təşəkkür edirəm. Çox sağ olun. Çox sağ olun. Qardaşın ürəyində olurdu. Orada həkimlərin səhiyyə işçilərinin maaşları az olduğu üçün də bu ən böyük səbəbdir ki, səhiyyədə rüşvət var. Sorğu yönlərin Salam, salam Meleke. Salam, salam. Buyurun. Burada söhbət ümumiyyətcə münasibətlərdən gedir, qardaş. Hər birimiz düzgün münasibətlərlə, münasibətlər nəticəsində düzgün qərarlarla hər birimizin vətəndaş borcu kimi borcumuz nədir, onu yerinə yetirməliyik.
Eşidə bilirsinizmi məni? Bəli, bəli, buyurun. Biz hər bir hansı dövlətdə olsaq da, o dövlətin pasportunu alsaq da, pasportu ala bilərik, vətəndaşlığı ala bilərik. Ancaq Azərbaycan millətçiliyini, millət sözünü nə heç bir dövlət bizə verməz, nə də onu almaq olmaz. Onun üçün bu millət, Azərbaycan milləti bir-birinə dəstək olmalıdır, kömək olmalıdır. Fikirlər burada çoxdur, Suriyanı da deyirlər. Yəni gözümüzlə gördüyümüz boşa gəlməz nəticələr də çoxdur. Doğrudur. Ancaq bilirsiniz, yenə hər bir vətəndaşın da bir borcu var. Hamımızın birincisi vətəndaş kimi, ikincisi də Allah qarşısında bir insan kimi. İnsani borcumuz. İnsani mövqeydə hər bir fikirə, hər bir düşüncəyə insani mövqeydə yaxınlaşmaq lazımdır. Və onları dərk edib o formada hassada bir nəticəyə çata bilərik. Çox pisdir, çox pisdir. Çox pisdir hər şey. Ancaq bugünkü günü də belə çox şeyə baxırıq ki, bizim prezidentimiz də belə dünya səviyyəsində bir imkanlı oliqarx kimi, bir böyük insan kimi, çox yəni yaxşı tərəfləri də çoxdur. Ancaq bu xalq ən böyük bizim borcumuz bəlkə xalqla prezident arasında olan münasibətləri yaxşılaşdıra bilərik. Belə bir şey alına bilərmi? Prezidentin özü bunu istəmir. Çünki xalqın gərək qeydinə qalasan, xalqın qeydinə qalsan, nəsə münasibətlər yarana bilər. Amma xalqın qeydinə qalmırsansa, özünün, ətrafının, məmurların, nazirlərin yalnız qeydinə qalırsa, xalq da qəzəblənir, qəzəblikdə də rəhbərliyinə yaxşı münasibətdə olmayacaq. Bilirsinizmi, bəzi şeylər var. Bəzi şeylər var. Bizim, yenə deyirəm, prezidentimizin də ətrafında o qədər, yəni, bəlkə də görə bilmir, görməyə bacarmır. O qədər sahtə adamlar, o qədər yalanlar, o qədər belə, nə bilməyə, insan belə baxır. Ancaq belə görsən ki, bir insani mövqeydə bizim humanist insandır. Humanist insandır olduqca. Ancaq qoymurlar mı, imkan vermirlər mi? Çox humanist. Prezidentimiz də, bilirsiniz mi, hər bir şeyi həm bir imam üçün ağlamaq lazımdır, həm Yezid üçün. Belə bir atalarımızın bir sözü var. Prezidentimiz də təkdir. Ona da biz sadəcə görürəm, hər kəs fikrini söyləmək istəyir, ancaq hər birinci, ən birinci bizim ən böyük qanunumuz insani mövqeydə odur ki, ədəbi deyil, mərfəti olmayan o kəsin Allahdan heç bir payı ola bilməz. Hər bir şey ədəbimizlə, mərfətimizlə yaxınlaşmalıyıq. Qəlbimizin, çünki onda gözəlliklərini qəlbimizdə Allah da görər. Aydın. Təşəkkür bəy. Fikirlərinizi bölüşdünüz. Sağ olun. Minnətdarım. Sağ olun, qardaş. Allah kömək. Sağ olun. İnsan da fikirləşir. Qardaşdan daha fərqli düşünən insanlar da var ki, deyir ki, düşünür və yaxud da yalqaqlı da deyir ki, belə, yəni, hakimiyyət yaxşıdır, belədir, yenə də hər şey əladır, güya biz körü. Qardaş indi fikirlərini bölüşür, demir ki, biz körü. Əksinə deyir, bəlkə prezidentlə xalq arasında bir vasitə yaransın filan, amma yəni, bu da onun fikridir. Normalda qəbul edirəm. Amma vəziyyət elədir ki, prezident aparatının qarşısında gəlirlər şəhid ailələri etiraz aksiyası keçirdilər. Yəni, aylardan sonra prezident xəbər tutur ki, onların övladlarının qan pulları verilməlidir. Bu torpaq üçün vuruşanlar, çalışanlar, qanlarını töküb həyatlarından, canlarından keçənlər yəni də qan pulu ala bilmirlər. Hər kəs gördü, prezident mi görmür? Prezident hər şeydən xəbəri var. Sadəcə bacarmır, həmçinin də bacarmaq istəmir. Yaxşı baxmaq istəmir, gələ başlayıb təzindən sıfırdan yaxşı olsa, onda gələ sistem çökər. Sistem də çöksə, onda gələ bu hükumətdə çıxıb gələ. Daha bir nəfər qoşaq, kişilərin bölüşsün, amma xarş edirəm Səhiyyədən danışaq. Səhiyyədən, salam. Salam, axşamınız xeyir. Axşamınız xeyir. Mən sizə tez-tez zəng edirəm yəni. Bağlanıram.
Mən sırf səhiyyədən danışacağam, yəni öz başıma gələn danışacağam da, yəni ki, mən demək ki, 28 yaşıma qədər, yəni əvvəldən qeyd edim ki, demək ürək paroquymuşam, ürək qüsuruymuşam, amma mənim bundan xəbərim yox imiş. Yəni anadan gəlmə ürək qüsurum var imiş, yəni ürəkdə dəli, yəqin ki, bilirsiniz də, yəni yəqin ki, məlumat var. Mən bir dəfə binə ticarət mərkəzində ürəyim getdi və bu daim olmağa başladı. Hər yerdə ürək bulanma, ürək getmə, yəni mən ailə həyatı qurmamışam, onu da qeyd edeyim, yəni başqa şey başa düşməsinlər. Və mən dedim, görürsən mənim nəyim var da, yəni nəyim var axı mənim? Sonra getdim həkimə, Skoria. Skor mənə bir tucun dərman yazdı, göy mən əsəbiyəm, halbuki ki, mən çox səbirli insanam. Yəni göy mən əsəbiyəm, göy mən aqressivəm, nə bilim, nəyəm, bunları mən elədim. Sonra yenə getmədi. Yenə də böyük bir optimal marketi var. Orada ürəyim getdi. Yenə gəldi skora, yenə anamla bərabər, yenə müalicələrə başladıq. Nəsə qısa danışım. Oradan ora, buradan bura, nə dedilər, xərçəngsən. Getdilər, üzr istəyirəm, gör, mən döş xərçəngiyəm. Nəsə getdim, o da deyiləm. Hər yer, axırda dəmir yolu xəstəxanasına atamın tanışı var idi. Dedi ki, orada Akif həkim var, gedin ora, o yaxşıdır, güvə yaxşıdır. İnanmazsınız ki, mənə elə dərmanlar yazdı, bir bahalı qiymətə, öz də asobuda o dərmanlar, həyat apteki var, o Heydər Əliyev adına şey var, saray var, onun böyründə, hamı bilir, 28 maya yaxın. Sırf dərmanlar orada, yəni bu dərmanlarda bilirsiniz nə deməkdir, bu dərmanlar orada satılması, yəni ki, bu yuxarıdan zakasnoy dərmanlardır, İraq olsun, bu dəlilərə atır bunu, dəli dərmanıdır. Belə ailədə bilmədilərmi bu? Bir neçə həkim. İndi mən də onu deyirəm. İndi mən də onu deyirəm. Görün başıma, indi mən də sizə onu danışıram. Görün mənim başıma nələr gəldi. Mən o dərmanları atdım. Mən yenə ürəyim gedir. Üzr istəyirəm. Bu ürəkdə də bilərdi ki, qusma olur, ürəyə gedir, iştahsızlıq yaranır. Bir sol qol tutuldu tamamilə. Tamamilə sol qolum tutuldu. Hərəkətsiz bir vəziyyətə gəldim. 74 kilodan oldum 57 kilo. Heç bir şey yemirəm. Bir çuxurək qaşıq kəsmək, o da pis vəziyyətdə oluram. Anam dedi ki, nədir də bu qızın dərdi, nədir bu qızın dərdi? Həkim nəsə mənə diaqnoz qoydu ki, üzr istəyirəm, bu Akif həkim, bu şey dəmir yoxasın. Gök gedin, ərə verin bunu, nə bilim, bu buna görə halsızdır, bu niyə belədir? Ay, bu yox, yox, bu dərmanlar atılmalıdır mütləq. Yenə də döyəclənir mənə, bahalı dərmanları atıram, aylar keçir. İnanmazsınız ki, o dərmanların qiymətini... Bəlkə də bir maşın almaq olar. O dərəcədə bahalı dərmanlar. Hamısı durur, resepləri, bütün hamısı durur. Demək ki, mən ürək qüsuruymuşam. Sağ olsun, gözəl həkimlərimiz var. Qalib İmanov, Cərrahiyyə klinikasında, Cərrahiyyə universiteti var ev. Onun nəzdində Qalib İmanovun yanına getdim. O mənə aşkarladı, təsadüfən məni onun yanına göndərdilər. O da aşkarladı ki, heç sən heç bir şey yox, sənə bir dənə anadan gəlmə, ürək qüsurum var. Əməliyyat olunmalıdır. Mən dedi, səni yoxlayacam, görüm. Mən dedim, açıq reisim. Bəli, bəli, olundum. Diskim də var, hər şey. Olundum, çox gözələm indi. Çox yaxşıyam. 2016-cı ildə olmuşam, martın 15-i. Düzdür, 8 minə aparatımı Amerikadan gətiriblər. Yəni, ürəyimə kəpənək qoyulub, 8 min. 8 minə. Anam varın yoxun satdı, yəni evdə olan bilə deyim, dedim, qədim xalçaya qədər, qızıla qədər, təki mənim ölməyim də, yəni dedi, iki balamda ölməyini istəmirəm. Yəni, anadır da, bilirsiniz də, yəni analarımızı da, yəni ki, necə analar olur da, yəni ki, mənim anam başqa, hər ən anası özünə başqa. Allah şükür ki, öz sonunda da olsa. Bəli, bəli, inanmazsınız, onu mənim ürəyimə qoydular, onu mənim ürəyimə qoydular. Cəmi iki gün, demə, mənim dərdim o imiş. İki gün mən oldum bız baltası kimi. Yəni, o dərəcədə. Çox yaxşı malicələrim getdi az müddətdə. Durdum, dirildim. Elə bilə ölünü bir dəm tabutdan belə çıxartdı da Qalib İmanov. Yəni, onu nə bilim də... Yaxşı həkimlər, əlbəttə ki, yaxşı həkimlər. Bahadır. İndirim də eləmədi. İndirim də eləmədi. Dedi ki, mənim öhdəliyimdə deyil. Dedi ki, mənim öhdəliyimdə deyil indirim eləmək. Yəni, mənim, yəni, xəstəxana onun deyil, axı, həkimdir sadəcə orada. Təsəvvür siz həkimsiniz. Sizin hamını indirim eləyə bilməzsiniz, onda siz maaş almayın, da elə indirim eləyin bütün günü. Amma qaldı ki, o deyirlər ki, Suriyə məsələsində mən toxunmaq istəyirəm. Heç bir zaman Azərbaycanda Suriyə olmayacaq. Bir də ki, xahiş edirəm, heç kim qorxmasın. Heç kim qorxmasın, heç kəsə heç bir şey eləyir, hamını tuta bilməzdər. Onda gələyir, hamımızı gedib aparaq, o türmədə yeri olmaz ki. Həm tutularda tutsunlar da, uzaqbaşı gedərik, söhbət edəyərik də bir-birimizlər orada.
təşkil edənlər tuturlar, daha böyük aktiv deyənlər tuturlar. Bəli, bəli, əlbəttə. Haqlısınız. Qorxmayaq. Bir də sizə də təşəkkür bildirirəm. Yəni sizləri ümidsiz eləməsinlər. Burada belə ünvanınıza başqa-başqa sözləri yazmasınlar. Çox xahiş edirəm. Siz də bizim azərbaycanlılarımızsınız. Yəni belə şeylər yazmasınlar. Yəni sizin də atalarınız, analarınız var, kimininki var, kimininki yoxdur. Yəni ki, qürbətdə olan insanlar orada vuruşurlar bizlər üçün, bizləri ruhlandırırlar. Xahiş edirəm ki, elə şeylər yəni yazmayın, yəni deməyin. Yəni ki, mən bunu sizə yox, yəni mən bunu yazanlara aid edirəm. Yəni çox xahiş edirəm. Onlara da yəni biz təşəkkür eləməliyik ki, bizim gözümüzü açırlar. Məsələn, mən heç bir zaman bilmirdim deputatların maaşlarını. Elə bilirdim onlar 300-400 alırlar. Yəni sizi gördüm, bildim. Çox sağ olun. Təşəkkür edirəm, mən sizi izləyirəm və mənə qiymə doğrasalar da, onsa mənə pis sözlər yazırlar. Orada xana görə mənim başım bəlalıdır, mənə itin sözün yazırlar şəxsiyə. Amma mən yenə qorxmuram, mən yenə də heç belə deyil, yox, qorxmuram, inan qorxmuram, mən Allahdan başqa heç kimi sevmirəm. Allah valideynim. Yəni, ona görə də heç kimdən qorxmuram. Sağ olun, gedir, xeyrə qalsın, çox sağ olun. Yaxşı həkimlər də var, bərbad həkimlər də var, pul üçün yaşayan həkimlər də var, amma tək söhbət həkimlər də deyil, sistem yaxşı olmalı, sistem yaxşı olarsa, onda hər şey yaxşı olar, həkimlər də yaxşı olar, qanunlar da işləyər. Salam. Salam, buyurun. Fikirlərinizi bölüşün. Sağ olun, yaxşı olasınız siz də. Bəli, mən belə deyim sizə, Azərbaycan səhiyyəsi bərbat vəziyyətdə də hal-hazırda. Çünki maaşlar azdır, həkimləri də qınamaq lazım deyil. Hı-hı. Yəni, düşünün, siz 6 il təhsil alırsınız, gedirsiniz, ayaq döyürsünüz o universitetə və gəlirsiniz 250 manata, 300 manata işləyirsiniz. Bunu kim götürər hal-hazırki vəziyyətdə? Yəni, sistem, kapitalist sistem də Azərbaycanda, amma xalqdan kommunizm tələb eləyir. Yəni, necə deyim, prezident xalqdan güclü olmağı tələb eləyir, dözməyi tələb eləyir. Bu mümkün deyil. Amma o həkimin də balası var, onu da başa düşmək lazım. Bilirsiniz, bunların dərdi, mən, yəni, baxıram, fikir verirəm, pul da deyil bunların dərdi. Bunları qoyublar bizim başımıza elə bir qəsnən, bu xalqın namusunu, qeyrətini, şərəfini, pulunu, varını, canını əlindən alın deyiblər. Nə bacarsız eləyin. Bu xalqı yıxmaq üçün, yəni Azərbaycan millətini məhv eləmək üçün əllərindən gələni eləyirlər. Əllərindən gələni eləyirlər, yəni. Və eləməyə də davam edəcəklər. Və məncə bunun tək yolu var, tək çıxış yolu var. Hamı, yəni xaricdə olan ziyalılar, Azərbaycanda olanlar, bilirsiniz, insanlar bir-birindən dəstək olur. Biz sosial varlıqlarıq, insan olaraq. Biri biraz hərəkət eləyəndə, yəni gördünüz, Allah kömək olsun Mehman Hüseynov. Biraz hərəkət elədi, xalq qalxdı ayağa, tək qoymadı onu. Belə-belə, məsələn, mən Mehmandan ilham aldım onun hərəkətlərindən. Mən də başladım əlimdən gələn eləməyə, paylaşmağa, yəni, mitinglərdə iştirak eləməyə. Yəni, vaxt var idi, Azərbaycan qadınının örpəyi qanı dayandırırdı. Siz bilirsiniz də, Sumqayıt hadisələrində Azərbaycan qadınının bir dənə örpəyi iki millət arasındakı qanı dayandırdı ermənilərlə Azərbaycanlılar. İndi Azərbaycan qadını, həmin Azərbaycan qadını hal-hazırda İstanbulda, Dubayda, nə bilim, qınamaq da lazım deyil, pis yollara əl atır, məcbur qalır, balasını saxlamaqdan ötürü. Mən şükür Allaha, maddi vəziyyətim çox yaxşıdır. Mənim atam Rusiyada işləyir, neçə illər orada işləyib, imkanı da var, imkanımız da var. Amma mən fikirləşirəm, o şəhid balası bəs. Onun atası mənim vətənim üçün ölüb, onun atası Rusiyaya gedə bilməyib, pul qazana bilmədi. Bəs niyə mənim atam ayda, məsələn, 1000 manat mənim pul yolluyur Rusiyadan? Bəs o uşağın kimdən əski idi? İmenin atası şəhid olub deyə bizim dövlətimiz ona ayda 1000 manat verə bilmir. Gücü çatmır bizim dövlətimizin ona. Yəni belə, inanırsınız, ürək dolusu. Yəni, insan ancaq istirab çəkir bunları düşünəndə belə. Doğrudur, doğrudur. Təşəkkür edirəm. Təşəkkür edirəm.
Fikirlərin üçün. Sağ olun. Sorğu göndərin. Son 1-2 nəfəri də qoşun. Son 1 nəfəri də qoşacağım. Sorğu göndərin. Son 1-2 nəfəri də qoşacağım. Maaşlar hazırdır. Oradan da bəzən qınama olmur həkimlərdə, səhiyyə işçilərdə də. Salam. Bəy. Salam. Necəsiniz? Yaxşıyam, sağ olun. Yaxşı olasınız siz də. Buyurun, mövzu ilə tanışsınız yəqin ki. Sizi hər zaman izləyirəm, fikirlərinizə hörmətlə yanaşıram. Keçək mövzuya, mövzu səhiyyədir. Rüşvətlə oxuyan, yəni həkimdən nə gözləyirsiniz ki? Rüşvətlə oxuyur, gəlir işləyir, rüşvət də alır. Rüşvət vermişəm, valideynimə yaxşı baxsınlar deyə. Balinsada yatıb mən valideynim. Girirdin otağa, otağa baxmırlar. Düzdür, özləri istəmirlər ki, 5 manat, 3 manat ver. Amma gəlirsən, baxırsan, otağa baxmırlar, valideynivə baxmırlar. Məcbursan verəsən ki, 5-3 manat ki, baxsınlar da. Yəni, özləri sırf istəmək söhbəti olmayıb. Yaxşı həkimlərimiz var, yoxdur deyə bilmərəm. Bir də mövzudan kənara çıxın, o 23 fevral mitingi. 23 fevral mitingində deyirlər, dövlət qorxmur, bilmirəm neynəmi. Amma tələbələrə gəlib kollecdə, universitetdə deyirlər ki, SSR-nin dövründə belə idi, siz indi nə gözləyirsiniz ki? Əgər sizi mitinglərə dəvət eləsələr, getməyin. Yəni, onda bəs bu qorxmamaq söhbəti nədir? Qorxmuyun. Siz tələbəsiz? Mən tələbə deyiləm. Tələbələrə belə şey deyək. Rəfiqələrim tələbədir, gəlib mənə deyirlər ki, belə deyiblər bizə. Ki, yəni, mitinglərə getməyin. SSR-nin dövründə biz belə yaşamışıq. Yəni, pis idi vəziyyət onda. İndi niyə şikayət eləyirsiniz? Uşaqlar da 17-18 yaşları var. Qalıblar belə ki, bu hansı məqsədlə bunu bizə deyirlər? Çaşbaş qalmışıq deyir. Yəni, qorxmursan da, niyə tələbəyə gəlib bunu deyirsən? Azad fikir, özü bilər, öz fikrini özü açıq deyə bilər də, yəni sən onu niyə məcbur etsin? Getmə, getmə, nə bilim nə. Düzgün hərəkət eləmirlər. Doğru. İşlərinizdə uğurlar. Sağ olun, təşəkkür edəm sizə də fikirlərinizi bölüşdür. Bir də burada komment yazanlara demək istəyirəm ki, səviyyəsiz kommentlər yazmayın. Burada qadınlar da var, hamımız izləyirik, ayıbdır. Yəni, heç olmasa özünüzü hörmət edin. Təşəkkürlər, Kral Bey. Sağ olun, var olun. Dəyərli həmvətənlər, bağlamaqdırım yayımı və çox xarş edirəm ki, kommentlərdə, artıb neçəniz dəfədir ki, kommentlərdə normal yazın, yəni təhqirdən istifadə etməyin. Sizin də ailə üzvləriniz var, bəlkə də sizin heç xəbərsiz durub onlar da baxırlar. Ona görə yəni diqqət edin belə şeyə. Yayımı dayandırmaq istəyirəm. İstəyirəm son bir nəfər də qoşun və yayımı dayandırım. Qoşulmadım. Yayımı dayandırıram, təşəkkür edirəm. Dostlarınıza, tanışlarınıza xərç edirəm. Onlar da xəbərdar edin ki, maraqlı mövzular olur, mövzularla bağlı fikirlərini bölüşmək istəyirlərsə, çəkin bunlarsa, onunsa burada kimsə kimsəni tanımır, görsənməyə də bilərsiniz. Mən istəyirəm ki, siz danışasınız. Tək mənim danışmamın işlə düzəlməyəcək, hamımız gərək danışaq. Danışanların sayı artmalıdır. Gecəniz xeyir olsun.